Düşmənin əlində bir dənə də olsun Azərbaycan silahlı qüvvələrinə məhsus olan hərbi texnika yoxdur. Düşmən öz xalqına nağıllar danışır, yalan danışır, faktları saxtalaşdırır. Öz xalqını aldatmaq istəyir, beynəlxalq aləmini aldatmaq istəyir. Ki, güya onlar hücuma keçirlər, onlar bizim bəzi mövqelərimizi geri alıblar, hamısı yalandır. Döyüşlərin obyektiv müşahidə mənzərəsi var və istənilən hərbi mütəxəssis görə bilər ki, bugün Azərbaycan ordusu döyüş meydanında qələbə əldə edibdir. Çünki biz öz torpağımızla vuruşuruq, öz torpaqlarımızı azad edirik. Ermənistanın işğalçı əskərləri işğalçılardır. Döyüş gedən torpaq onların torpağı deyil. Onlar mövqeləri qoyub qaçırlar.